Təşəkkürlər. Çox sağ olun. Baxım görüm bu dəfə düz tapacaqmı? Bax da bu. Bəli. Yohan Sebastian Bax. O musiqisini səhv salmaq mümkün deyil. Sol minorda simfoni, 11-ci simfoni adlanır. Ənvər, o qədər böyük zövq aldım. Çox sağ olun. Özəlliklə bu kompozisiyadan. Bir anlıq ruhum 16-cı, 17-ci əsrlərdə kral sarayında oldu. Bax. Düşünürəm ki, görün insanlar necə həyata gözəl nəzərlərlə baxırmışlar. Yaxud. Görün, həyat necə gözəl idi ki, insanlar belə yazırmışlar, belə yaradırmışlar.